Bir daha salam müəllimlər, hər vaxtınız xeyir olsun. Hal-hazırki mövzumuz 6-cı sinif texnologiya dərsliyindən 13-cü mövzudur. Mövzumuz nədən bəhs olunur? Metal pəstahların yiyələnməsi, ştangen-pərgər. Metal pəstahları necə yiyələyirik, hansı yiyələrdən istifadə edirik, nədir ştangel-pərgər? Bax onu biz bu mövzuda öyrənmiş olacağıq. Yiyələmə, çertyojda dəqiq göstərilmiş ölçüləri əldə etmək üçün pəstahlardan emal payının, yəni çox da böyük olmayan metal qatın yiyənin köməyi ilə kəsilməsidir. Deməli, bizə ölçü verib, çertyojdakı ölçü məsələn 13 santimetrdir, düzdür? Nə bilim, və yaxud da ki 13 millimetrdir. Bizim isə kəsdiyimiz detal, pəstah 13,5 belə deyək də 13,5 millimetr olub. Və bu zaman nə edirik? Biz yeyədən istifadə edirik. Axı deyir, dəqiq göstərilmiş ölçülər. Bizə lazımdır 13. Bu 5 millini biz yeyənin vasitəsilə götürəcəyik. Deməli, yiyələmə nə üçündür? Dəqiq göstərilmiş ölçüləri əldə etmək üçün emal payının götürülməsi, kəsilməsidir. Və yaxud da metal qatın yiyənin köməyi ilə kəsilməsidir. Baxın, burada bir ifadə var. Çox da böyük olmayan metal qatın yiyənin köməyi ilə kəsilməsidir. Yiyələr alət düzəltməyə yararlı poladdan hazırlanır. Deməli, yiyələr nədən hazırlandı? Poladdan. Onlar bir-birindən nəyinə görə fərqlənir? En kəsiklərinin formasına görə. En kəsikləri, hansı ki, en kəsiklər dairəvi ola bilir, yarım dairəvi ola bilir. Onlara ətraflı öyrənəcək. Çərtiklərinin formasına görə. Çərtikləri, onu da növbəti slaydlarda öyrənmiş olacaq. Bir qatlı, iki qatlı, törpülü. Çərtiklərinin uzunluğunun hər 10 millimetrində olan dişlərinin sayına. Bax, çərtiklərinin uzunluğunun hər 10 millimetrində olan dişlərinin sayına görə. Bir də işlək hissələrinin uzunluğuna görə fərqlənir. 1, 2, 3, bir də 4. En kəsiklərinin formasına görə, çərtiklərinin növünə görə, çərtiklərinin uzunluğunun hər 10 millimetrində olan dişlərinin sayına görə, bir də işlək hissələrinin uzunluğuna görə bir-birindən fərqlənir. Nə öyrəndik müəllimlər bu slaydda? Öyrəndiyimiz oldu ki, yiyələmə nədir? Emal payının götürülməsi, metal qatın yiyənin köməyi ilə kəsilməsi. Bu bizə nə zaman lazımdır? Hansı ki, çertyojda ölçü göstərilib, o ölçünü əldə etməkdən ötürüdür. Dəqiq ölçünü əldə etməkdən ötürü biz yiyələmədən istifadə edirik. Yiyə nədən hazırlanır? Poladdan hazırlanır. Və bunlar bir-birindən nəyinə görə fərqlənir? Yiyələr. En kəsiklərinin formasına görə, növünə görə, dişlərinin sayına görə, yəni hər 10 millimetrdə neçə diş düşür? Uzunluğuna görə. Gəlin baxaq növbəti slayda. Bəli, en kəsiyinin formasına görə yiyələr. Baxın, 7 cür yiyə var. En kəsiyinin formasına görə. Yastı, yarım dairəvi, kvadrat, üçüzlü, dairəvi, romb şəkilli, bıçaq şəkilli. Bəli, en kəsiklərinin formasına görə. Gəlin görək en kəsiyi harada? Baxın, uc hissəsi var, en kəsiyi təpə hissəsi, bax belə deyək. En kəsiyinin formasına görə, bax bu hissəsinə görə. Şəkil 1-də gördüyümüz yastıdır, yastı, yastı yeyə. Gəlin en kəsiyinə baxaq. Bəli, həqiqətən də yastıdır.
Daha sonra yarım dairəvi. Baxın, bu Y-yə yarım dairəvi, ən kəsiyi yarım dairəvi formasındadır. Baxın, həqiqətən də bir var dairəvi, bir də var yarım dairəvi. Növbəti daha sonra dedik ki, yarım dairəvi, şəkil 3-də kvadrat. Kvadrat necə olur? Baxın, ən kəsiyi kvadrat formasındadır. Baxın, burada gördüyümüz kimi kvadrat formasında. Şəkil 4-də 3 üzü var. 3 üzlü. 3 üzlü. Baxın, burada gördüyümüz kimi 3 üzlü. Ən kəsikləri göstərilib burada. Şəkil 5-də, bəli, dairəvi. Ən kəsiyi dairəvidir. Dairəvi. Bəli, baxın, burada göstərilib. Ən kəsiyi dairəvidir. 6-da romb şəkilli. Bəli, həqiqətən də romb şəklindədir. Romb şəkilli. Burada da görünür romb şəkilli. Bir də bıçaq şəkilli. Bıçaq şəkilli. Bıçağa bənzəyir. Ən kəsiyi. Bəli, buna görə də buna bıçaq şəkilli deyilir. Gəlin baxaq bir də müəllimlər. Şəkil 6-da gördüyümüz, qoy bunları silim. Şəkil 6-da gördüyümüz hansı formalıdır? Ən kəsiyinin forması necədir? Bəli, şəkil 6-da gördüyümüz romb şəkillidir. Bəs şəkil 7-də necədir? Diqqətlə baxaq, şəkil 7-yə bura. Şəkil 7-də bəli, bıçağa oxşuyur. Bıçaq şəkilli. Bıçaq şəkilli. Bəs şəkil 3-də necədir müəllimlər? Şəkil 3-də kvadrat. Bəli, ən kəsikləri görünür, kvadrat. Şəkil 5-də dairəvi. Şəkil 1-də yastı. Bəli, həqiqətən də yastıdır. Şəkil 2-də, baxın, yarım dairəvi. Bəli, aypara şəklindədir, yarım dairəvi. Şəkil 4-də 3 üzü var. 1, 2, 3. 3 üzlü. Növbəti slayda keçid edək. Y-lər nömrələrinə görə fərqlənir. 6 Y növü mövcuddur. 0-dan başlayaraq 6 Y növü mövcuddur. 0-1 nömrəli Y-lər. Bəli, 0-1 nömrəli Y-lər dəlici Y-lərdir. Dəlici Y. Niyə buna dəlici Y deyilir? İri çərtiklərə malikdir. 0-1 nömrəli Y-lər dəlici Y-lərdir. İri çərtiklərə malikdir. Belə Y-lərdə hər 10 mm nə qədər diş düşür? 5-12 diş düşür. 5-12 diş düşür. Deməli, 0-1 nömrəli Y-lər necə Y-lərdir? İri çərtiklərə malikdir, dəlici Y-lərdir. 10 mm-nə nə qədər diş düşdü? 5-12. Çünki iri çərtiklərə malikdir. 0-1 nömrəli Y-lər iri çərtiklərə malikdir. Az diş düşür, 5-12. Və iri çərtiklərə malikdirsə, biz bunu necə emalda istifadə edirik? Kobud emalda. Yaxşı, biz hər dəfə hər gedişdə, belə deyək, Y-dən istifadə edəndə nə qədər qat götürürük? Qatın qalınlığı 0,2, 0,5 mm-dir. Hər gedişdə 0,2, 0,5. Hər 10 mm-nə nə qədər diş düşdü? 5, 12 diş düşdü. Bəli, 5-12 diş. Qatın qalınlığı 0,2, 0,5. Bu hansı Y-lərdən söhbət gedir burada? 0-1 nömrəli Y-lər. Bu Y-lərin adı nədir? Dəlici Y-lər. Dəlici Y-lər. Necə kərtiyə malikdir?
iri çərtiklərə malikdir və buna görə də kobud emalda işlədilir. Gəldik 2-3 nömrəli yiyələr. 2-3 nömrəli yiyələr orta çərtiklərə malik, bunlar xüsusi yiyələrdir. Bunlara qeyd edək, xüsusi yiyələr. Bəli, orta kərtiyə malikdir, xüsusi yiyələr. 0-1 nömrəli yiyələrin hər gedişində neçə diş düşürdü? İri kərtiyə malik idi, 5-12 diş düşdü. 5-12 diş. Bəs nə qədər qat götürdü? 0,2, 0,5. Bəli, 0,2, 0,5. Bəs xüsusi yiyələr necə? Bunlar orta çərtiklərə malikdir. Orta çərtiklərə malik olduğundan hər 10 mm-nə 0,1 nömrəli yiyələrdən fərqli olaraq çox diş düşəcək. Gəlin görək hər 10 mm-nə nə qədər diş düşür? 13, 26 diş. 13, 26. Bəli, 13, 26 diş düşür. Metalın əsas qatını nə ilə götürürük? Dəlici yiyə ilə götürürük, dəlici yiyə. Dəlici yiyədən sonra xüsusi yiyədən istifadə edirik. Bəli, metalın əsas qatını dəlici yiyələrlə götürdükdən sonra xüsusi yiyələrdən istifadə edirik. Xüsusi yiyənin bir gedişində metalın götürülən qatının qalınlığı nə qədərdir? 0,1, 0,3. Deməli, biz dedik ki, 0,1 nömrəli yiyələr kobud emalda dəlici yiyələrdən istifadə edirik. Hər 10 mm-nə 5-12 diş düşdü. Nə qədər qat götürdü? 0,2, 0,5. Çox qat götürür də, düzdür. 2-3 nömrəli yiyələr dəlici yiyələrlə, belə deyək də, əsas qatı dəlici yiyələrlə götürdükdən sonra xüsusi yiyədən istifadə edirik. Bu zaman az qat götürəcək. Yəni, dişlərin sayı çoxaldıqca, çərtiklər, belə deyək də, orta kərtiyə malik olduqca, dəlici yiyələrdə iri çərtiklərə malik idi, düzdür. Amma burada isə orta çərtiklərə malikdir. Bəli. Orta kərtiklərə malikdir və buna görə də hər gedişdə 0,1, 0,3 mm qat götürülür. Növbəti 4-5 nömrəli yiyələr. 4-5 nömrəli yiyələr məxməri yiyələrdir. Məxməri. Deməli, 4-5 nömrəli yiyələr məxməri yiyələrdir. 2-3 nömrəli yiyələr xüsusi yiyələrdir. 0,1 nömrəli yiyələr dəlici yiyələrdir. Ən güclüsü 0,1 nömrəli yiyələrdir. Çərtikləri necədir? İridir. Xüsusi yiyələrin çərtikləri necə idi? Orta çərtiklərə malik idi. 4-5 nömrəli yiyələr hansı yiyələrdir? Məxməri yiyələr. Hər 10 mm-nə nə qədər diş düşür? 42-80. 42-80. Niyə 42-80? 4-5 nömrəli yiyələr məxməri yiyələrdir. Dəlici yiyələrlə qat götürürük, sonra xüsusi yiyələrlə, ən sonunda da məxməri yiyələrlə. Və burada biz cilalamaq üçün, təmizləmək üçün məxməri yiyələrdən istifadə edirik. Ən son, belə deyək, biz məxməri yiyə ilə görmüş oluruq. Bəs məxməri yiyənin hər gedişində nə qədər qat götürülür? Baxın, artıq burada çox kiçik miqdar verilib, çox kiçik. 0,5, 0,1. 0,5 və 0,1 mm qalınlıqda qat götürülür. Yiyələr müxtəlif uzunluqda olur. Müxtəlif uzunluqda. Bəli, uzunluğuna görə də bir-birindən fərqlənir. Uzunluqları nə qədər olur? 100 mm-dən başlayır 400 mm kimi. Baxın, 400 mm kimi.
100-dən başlayır 400-ə kimi. Yeyələmə zamanı yeyəni emal olunan pəstahdan təxminən 150 mm uzun götürürlər. Deməli, burada nə demək istəyir? Pəstahımız nə qədərdir? Pəstahın böyüklüyünə baxırıq. Deyir ki, yeyələmə zamanı yeyəni emal olunan pəstahdan təxminən 150 mm uzun götürürük. Yəni, pəstaha baxırıq. Pəstah böyüdüsə 150 metr, yəni baxır da pəstahın uzunluğuna. Sonra, xırda detalların və incə iş tələb edən pəstahların təmizlənməsində biz natfillərdən istifadə edirik. Xırda detallar, incə iş tələb edən, məsələn, zərgərlik işlərində biz natfillərdən istifadə edə bilərik. Bəs natfillərin uzunluğu nə qədərdir? 80, 160. Yeyələrin uzunluğu nə qədər idi, müəllimlər? Müxtəlif uzunluqda ola bilirdi. 100 mm-dən 400 mm-ə kimi. Bəs pəstaha baxırıq da, düzdür? Yeyələmə zamanı emal olunan pəstahdan nə qədər, təxminən nə qədər uzunluqda götürürük yeyəni? 150 mm. Yaxşı, dedik ki, natfil bizə nə üçün lazımdır? Xırda detalları, incə iş tələb edən pəstahların təmizlənməsində. Bəs natfillərin uzunluğu nə qədər olur? Natfillərin uzunluğu 80, bir də 80-i vururuq 2-yə, 160. Bəli, 80, 160 natfilin uzunluğudur. Bəs qalınlığı nə qədərdir? Qalınlığı 1 mm, 1 və ya diametri 2-3 mm olan kiçik ölçülü yeyələr. Qalınlığı 1 mm, diametri, baxın diametri 2-3 mm. Bəli, ölçülər bizi çaşdıra bilər testlərdə. Gəlin ölçülərə bir də nəzər salaq. 100 mm-dən 400 mm-ə kimi nə baş verir burada? Bəli, yeyələr dedik ki, müxtəlif uzunluqda olur. 100 mm-dən 400 mm-ə kimi. Bəs 150 mm görəndə nə yadımıza düşəcək? Biz pəstahı emal edirik. Emal etdiyimiz pəstahdan 150 mm biz yeyəni uzun götürürük. 80-160 nə idi bəs ölçü olaraq? 80-160 natfilin uzunluğuydu. Bəs 1 nə idi? Natfilin qalınlığı idi. 2-3 nə idi? Natfilin diametri idi. Bəli, natfillər, belə yadımızda saxlayaq, kiçik ölçülü yeyələrdir. Kiçik ölçülü yeyələr. Diqqətli olaq müəllimlər. Kiçik ölçülü yeyələr nədir? Natfillər. Natfillərdə hər 10 mm-ə nə qədər diş düşür? 20, 100, 12 diş düşür. Hər 10 mm-ə 20, 112 diş düşdü. Məxməri yeyələrdə hər 10 mm-ə nə qədər diş düşdü? 42, 80. Bəs 2-3 nömrəli yeyələr, xüsusi yeyələrdə nə qədər diş düşdü? 13, 26. Bəs 0-1 nömrəli yeyələrdə nə qədər diş düşdü? 5, 12 diş. 5, 12 diş. Bu slaydı ötürmüşük. Bu slayda da baxaq müəllimlər. Çərtiklərin növünə görə yeyələr 1 qatlı, 2 qatlı və törpülü olur. Nə deməkdir bu 1 qatlı? Baxın, yeyə 1 qatlı, yəni çərtik nədir? Çıxıntıdır da. Çıxıntılar bir qatdan ibarətdir. 2 qatlı nə deməkdir? 2 qatlı nə deməkdir? Baxın, 1 qat belə, ikinci qatda onun üzərindən. Çarpaz formada belə deyək də. Paxlava formasında. Bu oldu 2 qatlı. Bəs törpülü nədir? Törpülü. Baxın bu şəkildə gördüyümüz kimi. Üzərində çıxıntılar var. Belə deyək də.
Kərtiklər. Kərtiklər bu formada su damlalarına oxşayır və bu nə oldu? Törpülü. Hər kərtik, yəni yeyənin dişi paz şəklindədir. Bəli, paz şəklindədir. Hər kərtik. Baxın, burada neçə paz var? 1, 2, 3. Neçə kərtik var? 3 kərtik var. Burada 1, 2, bəli, 2 qat. 2 qatlıdır. Dedik ki, hər kərtik nə şəklindədir? Paz şəklindədir. Mişarın dişləri və qələmin kəsici kənarı. Baxın, mişarın dişləri də paz şəklindədir. Qələmin iti kənarı da paz şəklində olur. Bəli, qələmi biz 7-ci sinifdə keçəcəyik. Mişarı artıq keçmişik 5-ci sinifdə. Necə olub bu slaydı ötürmüşəm mən? Yaxşı, gəlin davam eləyək. Yeyələmə zamanı iş vəziyyəti pəstahların təmizlənməsində olduğu kimidir. Pəstahları necə təmizləyirdik? Yeyənin dəstəyinin girdə hissəsi, bax dəstəyin girdə hissəsi sağ əlin ovucunun içinə dirənməlidir. Sağ əlin ovucunun içinə dirənməlidir. Bəs sol əllə nə edirik? Sol əllə yeyənin burnuna. Baxın, sol əl isə yeyənin kənarından 20-30 mm geri olmaqla yeyənin burnuna qoyulur. – 20-30 mm geri olmaqla nə edirik? Yeyənin burnuna qoyuruq. Deməli, sağ əlimiz harada oldu? Yeyənin dəstəyinin girdə hissəsində. Bax, burada. Sağ əl burada. Sol əl də burunda. Sağ əl ovucda, sol əl burnunda. Paralel müstəviləri yiyələyən zaman əvvəlcə əsas götürülən bir müstəvini tam emal edir, sonra digər müstəvinin ölçülərini nişanlayır və onları yiyələyirlər. Məsələn, belə bir pəstahdır və biz bunlar paraleldir də, bir-birinə düzdür. Əvvəlcə bir hissəsini yiyələyirik, sonra digər müstəvinin ölçülərini nişanlayırıq və onu da yiyələyirik. Bəli, əvvəlcə əsas götürülən bir müstəvini tam emal edirik, sonra digərlərini ölçüb, nişanlayıb yiyələyirik. Pəstahları emal edən zaman vaxt aşırı yeyənin hərəkət istiqamətini dəyişmək lazımdır. Məsələn, böyük emal payı çıxarmağa imkan verən eninə yiyələnmə. Bax, burada diqqətli olaq. Eninə yiyələnmə burada öyrəndik ki, böyük emal payı çıxarır. Eninə yiyələnmənin tətbiqindən sonra emal olunan səthin düz xətliliyini təmin edən uzunluğa yiyələnmə tətbiq olunmalıdır. Deməli, böyük emal payı çıxaranda eninə yiyələnmə, baxın, A şəklində olduğu kimi. Eninə yiyələyirik, böyük emal payı çıxartmaq istəyirik. Yox, əgər düz xətliliyini təmin etmək istəyiriksə, onda B şəklində, bəli, B şəklində uzunluğa yiyələnmə tətbiq olunur. Pəstahı soldan sağa, çəpinə xətlə, sonra eninə və sonda sağdan sola çəpinə xətlə yiyələmək olar. Buna nə deyirlər? Buna çarpaz yiyələnmə deyirlər. Əvvəlcə soldan sağa, sonra eninə. Sonra sağdan sola. Bəli.
Buna çarpaz yiyələnmə deyilir. Əvvəlcə soldan sağa, sonra eninə, sonra sağdan sola çəpinə xətlə. Bəli, çəpinə xətlə yiyələyirik. Dairəvi yiyələnmə səthin son işlənməsi zamanı xırda emal paylarını çıxartmaq üçün tətbiq edilir. Dairəvi. Baxın, C şəklində. Dairəvi yiyələnmə son işlənmədə istifadə olunur. Xırda emal paylarını çıxartmaq üçündür. Böyük emal payını nə ilə çıxarırıq? Eninə yiyələnmədə. Bəs düz xətliliyi nə ilə təmin edirik? Uzunluğa yiyələnmədə. Burada gördüyümüz C şəkli çarpaz yiyələnmədir. Soldan sağa, eninə sağdan sola. Baxın, bu nədir? Çarpaz yiyələnmə. Soldan sağa. Düz çəkmənim. Soldan sağa. Eninə və sağdan sola. Sağdan sola. Belə. Buna nə deyilir? Çarpaz yiyələnmə. Pəstahların yiyələnməsi zamanı nazik təbəqə metal və məftildən olan detalların təmizlənməsində olduğu kimi təhlükəsizlik qaydalarına riayət etmək lazımdır. Nazik təbəqə metal və məftildən detalların hazırlanması zamanı ən sadə nəzarət ölçülər alətlərindən xəttkeşdən, çilingər bucaqlığından istifadə edirik. Deməli, nəzarəti nə ilə edirik? Xəttkeş və bucaqlıq, çilingər bucaqlığı. Detalları daha böyük dəqiqliklə ölçmək, onları nəzarət etmək istəyiriksə, onda nədən istifadə edəcəyik? Ştangenpergerdən istifadə edirik. Baxın, bu şəkildə gördüyümüz ştangenpergerdir. Bəs bu nə işə yarayır? Dedik ki, dəqiqliyi ölçür, nəzarət edir. Detalların xarici və daxili ölçülərini ölçür. Xarici və daxili ölçülərini. Deşikləri, oyuqları, qanovları. Bax, bunların dərinliyini ölçmək üçün ştangenpergerdən istifadə olunur. Ştangenpergerlər müxtəlif növdə olub, ölçmənin sərhəddi və dəqiqliyi ilə bir-birindən fərqlənir. Ölçmənin sərhəddi və dəqiqliyi ilə bir-birindən fərqlənir. Deməli, gəlin nəzər salaq. Biz belə deyək də, detalları daha dəqiqliyi ilə ölçmək istəyiriksə və dəqiqliyi ilə onlara nəzarət etmək istəyiriksə, nədən istifadə edirik? Ştangenpergerdən. Bəs ştangenperger nə üçün nəzərdə tutulmuşdu? Xarici, baxın, xaricdən ölçür də, xarici, bu da borudur, borunun daxilini ölçür. Daxili, deşikləri, qanovları, oyuqları və s. ölçmək üçün nəzərdə tutulmuşdur. Ştangenpergerlər müxtəlif növdə olub, ölçmənin sərhəddi və dəqiqliyi ilə bir-birindən fərqlənir. Sənaye müəssisələrində ştangenperger ən əsas ölçü alətlərindən biridir. Harda? Müəssisələrdə. Ondan müxtəlif peşələr üzrə fəhlələr, dəzgah və çilingər işləri üzrə nəzarətçilər istifadə edirlər. Deməli, ştangenpergerdən kimlər istifadə edir? Fəhlələr, dəzgah və çilingər işləri üzrə nəzarətçilər istifadə edirlər. Təhlükəsizlik qaydalarına baxaq müəllimlər. İşə başlayanda ştangenpergerin üzərində tozu və sürtkü yağını təmiz parça ilə silmək lazımdır. Tozu, sürtkü yağını təmiz parça ilə silmək lazımdır. Aləti cilalayıcı sumbata kağızı və bıçaqla təmizləmək olmaz. Bəli, olmaz nə ilə? Bıçaqla və sumbata kağızı ilə təmizləmək. Daha sonra aləti qızdırıcı cihazların üzərinə qoymaq olmaz.
Diqqətli olaq. Qoymaq olmaz. Yalnız cızığı və tilişkəsi olmayan təmiz detalları ölçmək lazımdır. Deməli, detallara fikir veririk. Cızığı varmı? Tilişkəsi varmı? Bəli. Əgər tilişkəsi varsa ölçmürük. Ştangenpercarın dodaqları iti uclara malikdir. Odur ki, ölçmə zamanı diqqətli olmaq lazımdır. Bəli, iti uclarına görə diqqətli oluruq. Ştangenpercarın dodaqlarının əyilməsinə yol vermək olmaz. Onların vəziyyətini sıxıcı vintlə tənzimləmək lazımdır. Sıxıcı vintlə vəziyyətini tənzimləyirik. Diqqətli olaq müəllimlər. Ölçmə şkalasında göstəriciləri oxuyarkən ştangenpercarı düz gözlərin önündə tutmaq lazımdır. Bəli, ölçmə şkalasında hansı ki rəqəmləri yazılıb orada göstəricilər. Onları oxuyanda düz gözün önündə tutmaq lazımdır. Belə müəllimlər, bu mövzumuzda bu qədər. İnanıram ki, öyrənmək çətin olmadı. Hal-hazırda öyrəndiyimiz mövzu nə oldu müəllimlər? Metal pəstahların yiyələnməsi, ştangenpercar. Hər birinizə uğurlar arzulayıram. Allah zeyn açıqlığı versin. Mövzunu öyrənib testlərlə möhkəmləndirə bilərik. Sağ olun.